9 noyabr Dövlət Bayrağı Günü münasibətilə Abşeron rayonunda yürüyüş keçirilib. 5500-dən çox insanın 3500 bayraqla qatıldığı yürüyüşə rayon icra hakimiyyətinin qarşısından start verilib və bayraq meydanında başa çatıb. Bayram tədbirində Abşeron rayon icra hakimiyyətinin rəhbərliyi, hüquq mühafizə orqanlarının idarə, müəssisə və təşkilatların nümayəndələri, həmçinin sakinlər və məktəblilər iştirak ediblər. Yürüyüşdə ilk dəfə olaraq ümummilli lider Heydər Əliyevin şəkli əks olunan bayraqlar da qaldırılıb. Yürüyüş bitdikdən sonra tanınmış incəsənət nümayəndələrinin iştirakı ilə bayraq konserti təqdim olunub, uşaq musiqi və incəsənət məktəblərində təhsil alan şagirdlərin rəqsləri izlənilib.